Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Aparıcı Zaur Kamalın həmin Zaur proqramının yayımı dayandırılıb. Bir az xəbər verir ki, həftə içi 5 gün ARB TV-də yayımlanan ekran işi yeni mövsümdə efirə getməyəcək. Hazırda Zaur başqa bir layihə üzərində çalışır. O yeni verilişinin çəkilişlərini Türkiyədə aparır axşama.